Bizim 8 saatlıq iş günümüz var, amma pula qənaət etmək üçün bəzi hallarda sahibkarlar işçiləri vaxtından çox 10-12 saat və daha artıq işlədirlər. Buna son qoyulmalıdır. Prezident İlham Əliyev regionların 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının birinci ilini yekunlarına həsr olunan konfransda bununla bağlı sahibkarlara çağırış edib. Ölkə başçısı bildirib ki, bunlar vergidən yayınma halları ilə bağlıdır. İqtisadçıların sözlərinə görə isə ölkədə orta hesabla 30% vergidən yayınma faktları mövcuddur. Sahibkarlardan da tələbimiz var. Vergiləri tam ödəsinlər, vergilərdən başqa heç kimə, heç bir quruma, heç bir şəxsə 1 manat pul verməsinlər. Qətiyyən bu yol verilməzdir. Çünki sahibkarlığın qabağını alan bir çox hallarda məmur özbaşınalığıdır. Məmurlar görən kimi haradasa iş başlayır, dərhal bəzi hallarda cümurlar ora, öz payını tələb edirlər, yaxud ki, nəsə qoparmaq istəyirlər. Buna son qoyulmalıdır. Prezident İlham Əliyev məmur özbaşınalığından danışarkən adiyyatı şəxslərə səslənib. Bildirib ki, yerlərdə sahibkarlar incidilir, məmurlar onlardan rüşvət tələb edirlər. Dövlət başçısının sözlərinə dəstək verən sahibkarlar da belə faktların olduğunu təsdiqlədilər. Təəssüf ki, bəzi məmurlar və bu yolda sahibkarlara əngəllər törədir və biz düzgünlüyümüzü yox, onlara başa salmaq üçün nə qədər vaxt itirdik. Axırda razı olurduq ki, istədiklərini verək, getsinlər bura bir öz işimizlə məşğul olmağa vaxtımız olsun, biznesimizə konsentrasiya olaq. Ölkəmizdə sahibkarlara lazımi şəraitin yaradılması heç kimə sirr deyil, amma bəziləri bundan sui-istifadə edirlər. Bu məsələyə toxunan prezident bildirib ki, onlar öz fəaliyyətlərini qanunvericiliyə uyğun şəkildə qurmalıdırlar. Yəni işçilərlə əmək müqavilələri bağlamalı, onları istismar etməməlidirlər. Bizim 8 saatlıq iş günümüz var. Bəzi hallarda pula qənaət etmək üçün sahibkarlar işçiləri vaxtından çox 10-12 saat və daha artıq işlədirlər. Buna son qoyulmalıdır, deyə ölkə başçısı tapşırıqlarını verib. Sahibkarlar isə bəzi həmkarlarının qanundan kənar işləməklə onların da işinə kölgə saldıqlarını deyirlər. Nəticədə düzgün qiymət formalaşmır. Düzgün işləyən sahibkar təbii ki, bu vergiləri, əmək münasibətlərinə çəkdiyi xərcləri malının xidmətinə daxil edir. Düzgün işləməyən sahibkar isə ucuz bir qiymətlə bazara çıxır. Çox iş sifariş alır. Prezidentin bu çağırışından sonra düşünürəm ki, düzgün qanunvericilik çərçivəsində işləmək strategiyasını mənimsəyib irəli aparacaqlar. İşçilərin də diqqətinə çatdırılır ki, əmək müqaviləsi olmadan işləməsinlər. Buna məcbur olsalar da bir məqamı nəzərə alsınlar. Sabah nə pensiya, nə də tibbi sığorta ala biləcəklər. Çünki belə faktlar sahibkarların vergidən yayındığını ortaya qoyur. Müəssisələr minimum 30% yayınma eləyir. Yəni, bunun da səbəbləri açıqdır. Onlar elə xərcləri var ki, onu rəsmiləşdirə bilmirlər. Bazarlarda, marketlərdə, böyük ticarət mərkəzlərində, əgər onlar rəsmi sənəd versələr vergi ödəyicilərinə, yəni bunu heç olmasa 10-15% endirmək olar deyə düşünürəm. Prezident İlham Əliyev bundan sonra heç kimə güzəşt olunmayacağını bildirib. Daha bu dövr bitdi, mənim dediyim kimi işləməlisiniz və salam, deyən ölkə başçısı qayda pozan sahibkarlara son xəbərdarlığını edib. Simnarə Həmidqızı, Manaf Əzizli, ARB Xəbər.